Dövlət Yol Polisi İdarəsi tərəfindən paytaxt ərazisində 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bayram reydi keçirilib. Avtosferas xəbər verir ki, hər il olduğu kimi bu ildə Dövlət Yol Polisi əməkdaşları ənənəyə sadiq qalaraq xanım sürücüləri, həmçinin ictimai nəqliyyatdan istifadə edən xanım sərnişinləri 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik edib, onlara gül buketləri və müxtəlif hədiyyələr veriblər. Bugün dünyanın kadınlar karşısında baş əydiyi bir gündür. Bugün her bir kez öz varlığına göre məhz kadınlara bakılır. Bu münasibetle sizi 8 mart gününüzü təbrik edirəm. Sizə can sağlığı arz edirik. Sizə yollarda tərkəs hərəkət arz edirik. Ve her bir hərəkət işlərsində yollarda tərkəs hərəkət təmin etmək için üzerine düşen vəzifələri yerine yetirməyi müraciət edirik. Münasibetle təbrik edirik. Buyurun, bayramlık verin. Mən bütün polis işçilərinə təşəkkürümü bildirirəm. Ümumiyyətlə, yəni bizi bu qədər dəyərləndirdiklərinə görə, sevindirdiklərinə görə təşəkkür edirəm. Bütün qadınları, beynəlxalq qadınları münasibətlə təbrik edirəm. Arzu edirəm ki, hər zaman bizləri qorusun. Sizin həyatınızdə can sağlığı, sağlamlığı, xoşbəxt rəvan həyat arzınız. Sizin əzizləriniz, siz doğmalarınız, siz təhlükəsizliyiniz bizim üçün öz ailəmiz kimi hər bir adamın təhlükəsiz həyat şəraiti o dərəcədə bizə vacibdir, qiymətlidir. Eyni zamanda küçələrdə təmizlik işi aparan zəhmətkeş xanımları da unutmayan polis əməkdaşlarımız onlara səmimi münasibət göstərərək hədiyyələr təqdim ediblər. Xanımlar da öz növbəsində onlara göstərilən diqqətə görə yol polislərinə öz təşəkkürlərini ifadə ediblər. Qadınları təbrik edirəm, çox sağ olun, verdiyinizə görə. Sonda isə idarənin əməkdaşı baş inspektor Araz Əsgərli avtosferaz vasitəsilə xanımların bayramını təbrik edib və onları qaydalara əməl edən sürücü olmağa səsləyib. Nərmin Əkbər, Nurlan Sakitoğlu, avtosferaz. 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ilk öncə bütün xanımlarımızı təbrik edirik. Hər birinə can sağlığı, xoşbəxtlik və firavanlıq arz edirik. Bugün münasibəti ilə Dövlət Yol Polisi əməkdaşları da yollarda xanımlarımızı təbrik etdilər. Onları öz xoş arzularını çatdılar. Və biz də bu arzuların içərisində bir daha xanımlarımızdan, hansılar ki onlar cəmiyyətdə böyük mövqeyləri var, böyük rolu var, təhlükəsizliyin təbliği, təhlükəsizlik mədəniyyətinin formalaşdırılmasında xanımlarımızdan son dərəcə xahiş edirik. Gəlin birlikdə cəmiyyətimizdə ağır hadisələrin olmaması üçün, yol hərəkəti qaydalarının pozulması nəticəsində ölümlərin, xəsarətlərin baş verməməsi üçün, daha təhlükəsiz həyat üçün hər zaman qaydaları, qanunları, düzgün həyat tərzini təbliğ edirik. Avtosfer az olaraq biz də bütün Azərbaycan qadınlarını 8 mart münasibəti ilə təbrik edirik. Sizə yollarda qayda pozuntusuz həyat arzulayırıq. Gözəllik və xoşbəxtlik. Bayramınız mübarək.